Salam əziz dostlar. Bu günləri istəyərdim ki, bir qədər fərqli mövzu ətrafında danışım və daha çox son zamanlar mənə müraciət edən, öncələr isə müxtəlif yerlərdə istər ingilis dili kursları olsun, istər fərdi özləri ingilis dillə məşğul olan dostlar olsun, belə bir sual verirlər ki, müəllim, bəs biz çoxlu görürük ki, reklamlarda belə bir vədlər verir ki, 3 aya intermediate səviyyəsinə çatmaq olar. Mən istəyərdim ona görə lövhəni də bugün buna görə qoymuşam ki, bəzi detallar yazacağım dostlar sizə və istəyirəm ki, bunu aydınlaşdıraq. Baxmayaraq ki, mən bu mövzuda kifayət qədər danışmışam, amma konkret olaraq son vaxtlarda ən azından danışdığım 10-15 tələbə ilə ki, öncələr ingilisini hazırlaşıblar və kifayət qədər söz, ingilisdə söz bazaları var, amma nədənsə nə danışa bilirlər doğru dürüst, nə də ki dinləyərkən tam olaraq anlaya bilirlər. Amma buna rəğmən iddia edirlər ki, biz intermediate səviyyəsiyik. Gəlin bunlara biraz aydınlıq gətirək dostlar. Adətən bir digər videolarımda mən bunu demişdim ki, ümumiyyətlə Cambridge standartları ilə götürsək, İngilis dilində hər bir səviyyənin bitməsi üçün bizə ortalama olaraq haradasa 200 saat civarında bir zaman lazımdır. Təbii ki, biz bunu aşağı səviyyədə olarkən, məsələn, ilk beginner elementary səviyyəsində bunu bəzən hətta 100-150 saat civarında da işləyib çata bilərik. Amma eyni şeyləri pre-intermediate, intermediate və daha yuxarı üçün iddia edə bilmərik. Çünki orada öyrənilməsi gərəkən informasiyalar həddindən artıq çoxdur. Lakin bugün mənim sizə demək istədiyim nədir? Fərz edək ki, sıfır səviyyəsindən bir tələbə 3 ay müddətində 1500-3000 arası söz öyrənir və tələbə iddia edir ki, mən artıq intermediate səviyyəsindəyəm. Və tələbənin bunu iddia etməsi əslində əsassız deyil. Çünki biz kitablarda baxsaq, görərik ki, ilk beginner səviyyəsində tam olaraq rahat səlis danışmaq üçün bizə haradasa 150-200 civarında söz bəs edir. İkincisi isə elementary, yəni ikinci səviyyədə olmaq üçün bizə 300-700 arası söz bəs edir. Pre-intermediate səviyyəsində olmaq üçün bizə 700-dən 1000 sözə qədər olan ehtiyat bəs edir. Intermediate isə bu rəqəm bəzən 1500-dən 3000-ə qədər dəyişir. Və upper intermediate advanced-dan danışmıram, çünki intermediate əslində tam olaraq bizə bəhs edir ki, normal bütün situasiyalarda istər dil daşıyıcısı olsun, istər sonradan ingilis dili öyrənən insanlar olsun, bütün mövzularda rahat kommunikasiya qura bilək. İndi dostlar, aldadıcı məqam nədən ibarətdir burada? Biz dil öyrənərkən dili yalnız sözlərdən ibarət bir sxema kimi başa düşürük. Məsələn, soruşanda ki, mən elementary səviyyəsində danışmaq üçün neçə söz bilməliyəm? Baxın, bizim ilk soruşduğumuz sual bu olduğuna görə, ona görə də bizə baxmayaraq ki, doğru cavab verə bilərlər. Deyə bilərlər ki, 300-700 arası söz bilsən, sən artıq elementary sayıla bilirsən. Lakin, dostlar, dil yalnız sözlərdən ibarət deyil. Mən bunu bir çox canlı yayınlarında da vurğulamışdım ki, sözlər fərdi, yəni tək individual şəkildə hər hansısa bir məna kəsb etsə də, lakin onları bir yerə gətirən qramatikadır, yəni strukturdur. Yəni belə deyək ki, məsələn, bir misal verim sizə, bizim gördüyümüz bir ev kərpic yığını olsa da, hər kərpic yığını ev anlamına gəlmiş. Düzdürmü? O kərpicləri bir səliqəli şəkildə usta üzərində işləyib ev halına gətirir. Düzdürmü? Eyni şey də bura daxildir. Sözləri individual şəkildə bilmək və yaxud da ki 700 olsun, 1000 olsun, hələ o anlama gəlmir ki, sən artıq o leveldasan, o səviyyədəsən. Sən bu sözləri bir-biri ilə birləşdirib, tam olaraq ingilislərin birləşdirdiyi şəkildə tərəddüd etmədən, beynində tərcümə, bir dildən digərinə tərcümə etmədən
sırf yani kontekstdə istifadə edə bilirsənsə, yalnız o zaman deyə bilərsən ki, bəli mən 7 söz bilirəm, onların istifadəsini elə rahat edə bilirəm və mən elementary səviyyəsindəyəm. Amma bizdə nə olur dostlar? Çox insanlar bəli çox asan dərsdə sözləri əzbərləmək məktəb illərindən xatırlayırsınız. Hətta insan gün ərzində 100 söz belə əzbərləyə bilər, lakin beynəlxalq standartlara baxsa, dil öyrənmək üçün gündə 8-10 sözdən artıq öyrənməyə icazə vermirlər, lakin bu sözləri sırf olaraq kontekst içərisində, cümlə içərisində öyrənmək tövsiyə edilir. Lakin bizdə fərqli olduğuna görə tələbələr hər gün məqsəd qoyurlar ki, 100 söz öyrənəcəm. Və nə olur? Bir ayın tamamında 30 gün hər günə 100 söz öyrənir. Fərz edək 50 söz öyrənir. Bir aya, 2 aya bu adam artıq 3000 söz bilir. Və o açır, rahat şəkildə oxuyur. Çünki oxuyarkən bizə qrammatikanı bilmək çox da lazım deyil. Çünki aşağı-yuxarı sözləri bilirsən, sən mənanı bir şəkildə çıxardacaqsan. Amma eyni şeyləri təəssüf olsun ki, biz listeningə deyə bilmərik. Tələbə baxır, ümumiyyətlə ona qəribə gəlir orada istifadə olan sözlər. Çünki kontekstdə və ən əsasda dinləmə üzərindən öyrənmədiyinə görə bu öyrəndiyi 3000 sözün tələffüz qaydalarını bilmir. Və ingilisə başa dinləyəndə bəlkə ingilis danışar ki, 3000 yox, cəmi 500 sözdən istifadə edir. Bu adam onu başa düşə bilmir. Və ən nəhayətində danışarkən də individual öyrəndiyinə görə bu sözləri normal cümlə qura bilmir. Son zamanlarda, baxın, mən çıxışımın öncəsində dedim, bir sıra tələbələrlə danışıram. Mən başa düşürəm, iddia edirlər ki, yox, qəbul etmirlər ki, biz elementary səviyyəsində. Nəyə görə qəbul etmir? Çünki mən 3000 söz bilirəm. Yəni, mən ona başa salmağa çalışdım ki, 3000 söz bilmək hər o demək deyirsən həmisi. Hə, deyə bilərik ki, məsələn, sənin oxuman intermediate səviyyəsindədir. Deyə bilərik ki, sənin sırf qrammatik nəzəri bazan intermediate səviyyəsindədir. Amma sən intermediate-də bu 1500-3000 sözü bir yerə gətirib səlid şəkildə danışa bilmirsənsə, sən heç bir halda deyə bilmərsən ki, mənim danışığım və yaxud da ki, mənim ümumi ingilis səviyyəm intermediate səviyyəsidir. Ona görə dostlar, bir daha təkrarlayıram. İngilis dili öyrənərkən yalnız söz əzbərləmək kifayət deyil. Sözləri doğru dürüst şəkildə kontekstdə, xüsusilə dinləmə üzərində dəfələrlə edib, təkrarlayıb özünüzə danışmadığınız müddətcə siz iddia edə bilmərsiniz ki, bir neçə yüz söz bilmək məni filan levela gətirib çıxaracaq. Ona görə də dostlar, diqqətli olun. Söz əzbərləmək yaxşı bir şeydir, amma söz əzbərləməyi doğru etmək lazımdır. Yenə təkrar edirəm, kontekst içərisində çalışın sözləri tək-tək deyil, cümlə şəklində yazın, o şəkildə öyrənin. Frezlərlə, idiomlarla bir yerdə. Çünki İngilis dili o qədər zəngin dildir ki, bəzən görəcəksiniz ki, bir sözün az qala 10 dənə fərqli sinonimləri var. Siz onu lüğətdə əzbərləyirsiniz, lakin o 10 söz həmişə bir-birini istənilən kontekstdə əvəzləmir. Və siz bilmədiyinizə görə bunu deyirsiniz və bir İngilis sizə qulaq asanında deyir ki, sən doğru istifadə etmədin sözü. Və sən də məcbur qalırsan, beynində ilk öncə tərcümə edirsən, öz ana dilindən, ingilis dilinə. Mən bunu dəfələrlə demişəm, məsələn, Azərbaycan dilində zaman formaları cəmi 3-dür. İndiki zaman var, keçmiş zaman var və gələcək zaman var. İngilis dilində zaman formaları 12-dir. Sən bunu beynində tərcümə metodu ilə elədiyin zaman, qarşılaşdırdığın zaman, təbii ki, sənin danışığın hər dəfə asta olacaq, sənin danışığın tərəddüdlü olacaq. Yəni, normal şəkildə yəni, fikri ifadə edə bilməyəcəksin və səninlə danışan bir ingilisdə bu conversationla bezəcək və təbii ki, səninlə danışığı aparmayacaq. Ona görə dostlar, mənim şəxsi gördüyüm təcrübə budur ki, bəzən elementary səviyyəsində 700 sözü mükəmməl bilib istifadə edən insanın danışığı, hətta intermediate bitirən insanın danışığının qat-qat gözəl olur. Və təbii ki, o insan gələcəkdə də növbəti levellara, səviyyələrdə bu prosesi aparmağa motivasiyalı olacaq. Hər birinizə uğurlar olsun.